Ə, salam əziz dostlar. Bu gün mən sizə yenidən 5-ci sinif ingilis dili dərslik kitabından, deməli, on page 10, səhifə 10, Unit 1 At Our School bölməsindən Lesson B Meet the Book Stars dərsinə izah edəcəm. Xatırladım ki, keçən dəfə mən sizə bundan əvvəlki səhifələri izah etmişdim ə, və listeninglər bölməsinə də daxil olub oradan ə, deməli dərslərin sizə dinləməsini də eşitdirmişdim. Və sizsə e, yəni yeni öyrələnən ingilis şagirdləri və 5-ci sinif şagirdləri e, mənim kanalıma abunə ola olub e, dərslərimi izləyə bilərsiniz. Çox faydalı olacaq sizin üçün çünki bu yeni ingilis dil kitabı 5-ci sinif kitabı çox əlverişli və faydalı e, faydalıdır. Düşünürəm siz hər biriniz üçün. Ona görə də yəni buraxılış imkanına hətta hazırlaşan uşaqlar üçün 5-ci sinif kitabından başlamaq daha yaxşı olardı. Başlıq dərsimizə. Deməli, biz burada birinci present simple, adverb of frequency, yəni intizali zamanın deməli zəfrlərindən, deməli tezliklə zəfrlərindən ən çox istifadə edilən zəfrliklərini burada sizə izah olunacaq. Və speaking bölməsinə keçirik. Speaking bölməsində deməli sizə deməli burada mən edəliyim. Aha, uh, speaking bölməsində look at the picture, pictures and answer the question. Şəkillərə baxın və suala cavab verin. What do you think the children like? Uh, nə düşünürsən, uşaqlar nə xoşlayırlar? Uh, here there are four persons. Uh, we see in the picture. Şəkildə 4 nəfər görürük. Şəms, Murad, Şəms, Murad, Yahya, Leyla. Uh, və hər birinin nə xoşladığını Biz deməliyik, bizdən şərtdə bu tələb olunur. Əlbəttə ki, görürük ki, Shams likes playing basketball. Murad likes, I think Murad likes animals. Yahya yeah likes riding a bike, o xüsusilə xoşlayır. Leyla likes watching films. Leyla filmlərə baxmağı xoşlayır. Burada da sizə göstərilibdi yeni sözlər də içərisində. Yəni bike wheel sözü deməkdir. I think mən düşünürəm. Deməli, hətta nümunə də verilib ki, səs ki, I think Murad likes animals. Mən düşünürəm ki, Murad heyvanları xoşlayır. Sonra gəlirik ikinci suala, ikinci tapşırığıımıza. Deməli, burada read the text on page 11 and find who. Deyir ki, deməli, səhifə 11-də olan mətni oxuyun və tapın ki, yəni bu verilən example-da verilən, yəni deməli, tapşırıqda likes books kim nəyi xoşlayır? Bunu bilmək üçün biz əvvəlcə mətnin səhifə 11-də olan mətni oxumalıyıq sinə bir yerdə, sonra isə bu tapşırığı yerinə yetirəcəyik. Bəli, biz indi mətni sinə bir yerdə oxuyuruq, deməli səhifə 11-də olan mətni. Hello. Salam. I am Shams. Şəms. Mən Şəmsəm. I am sometimes tired after school, but I always read books at home. Mən bəzən məktəbdən sonra yoruluram, amma mən həmişə evdə kitablar oxuyuram. Mən yəni, xatırladım ki, burada sizə zaman zərfləri verilibmişdir. Uh, times uh, deməli, adverb of frequency. Burada, yəni sometimes in keçmiş sadə zamanda işlədilir. Ümumiyyətlə, in keçmiş sadə zaman zaman zərfləri: sometimes, always, never, usually. Uh, bunlar in keçmiş sadə zaman zaman zərfləridir. Uh, everyday, every week, uh, seldom. Yəni, burada bəziləri verilibdi, bəziləri isə kitabda olanlar əsasən bizə verilib. Sometimes, deməli, Deməli, qoşulsuzənə bir yerdə bunarı da xətcək, sizə başa salım ki. Aha. Deməli, sometimes, e, always, e, sonra never. Always burada verilibdi. İndi o xutucu sizə başa salacağam. Deməli, sometimes, always, never. Demək ki, bunlar bir də often. Bunlar e, deməli, mübtəda və xəbər arasında işlədilir. Əsas feldən əvvəl deməli ama tobinin formalarından isə sonra işlədilir. Yəni əmzdən sonra işlədilir. Yəni mübtəda və xəbər arasına gəlir. Amma sometimes hətta cümlənin nəinki mübtəda xəbər arasına gələ bilər, hətta cümlədən əvvəlcə də işlədilə bilər. İndi oxuyuruq sizinə bir yerdə. Deməli burada verilib, verilib ki I am Shams, şəms, mən Şəmsəm. I am sometimes tired after school, but I always read books at home. Mən bəzən məktəbdən sonra yoruluram, dərsdən sonra yoruluram, amma mən həmişə evdə kitabları oxuyuram. I love it. Mən onu sevirəm. My favorite book is Matilda by Roald Dahl. Mənim sevimli kitabım Matildadır, Roald Dahl-in kitabı olan Matildadır. Yəni müəllifin adı ə, burada verilmişdir və müəllif hansı müəllif tərəfindən yazılıbsa, mütləq onun qarşısında biz by sözünü istifadə edirik. I am in my school swimming and basketball teams. Mən məktəb üzgüçülüyündəyəm və basketbol komandasındayam. Yəni bu, ə, yəni bu komandanın üzvüyəm. I like cartoons too. Mən həmçinin dizgi filmləri də xoşlayıram. I never watch them at home. Mən heç vaxt onlara televizor, yəni heç vaxt onlara ə, baxmıram. I always watch them at the cinema. Mən onları həmişə kino, kinoteatrda izləyirəm. My favorite cartoon is King Lion. Mənim sevimli dizgi filmim Kral Şirdir. Sonra bu oldu, deməli, Şəmsin fikirləri. Sonra biz gəlirik Yahya'nın fikirlərinə baxırıq. Hello, I am Yahya. Salam, mən Yahyayam. I have a bike. Mənim vesibetim var. It's my father's present for my 10th birthday. Bu mənim, o, yəni 10 yaşımda o, olarkən atamın verdiyi hədiyyədir. I like riding my bike after school. Mən məktəbdən sonra vespa sürməyi xoşlayıram. I often go to park with my friends and we ride bicycles in a group. Mən tez-tez dostlarımla parka gedirəm və biz qruplarla vəsvətlə sürürük. We spend one or two hours in the park. Biz parkda 1 və ya da 2 saat vaxt keçiririk. We have a lot of fun together. Biz birlikdə çox ə, gözəl əylənirik. Və burada xatırladım ki, I often velib I often, yəni I often I go, ə, deməli, üftədə baxıb xəbər asına daxil oldu. Eləcə də sometimes baxırıq burada birinci də şəmsin reading-də, əmizərdən sonra deməli, Sometimes işlədildi. Always ay var idarəsində, never. Ay və with arasında işlədilir. Ümumiyyətlə bunlar əsasən bu dediyim zaman zərfləri mübtəda və xəbər arasında şəkildə əsas feldən əvvəl, amma tubinin formalarından sonra işlədilir. Yəni əmzardan sonra istifadə edilir. Sonra gəlir Muradın fikirləri. Hello, I am Murad. Salam, mən Muradam. My family has a small house in the countryside and we often go there on holidays. Mənim ailəmin balaca bir evi var kəndin kənarında və biz tez-tez oraya tətillərdə gedirik. We keep horses on the farm. Biz atları fermada saxlayırıq. I like horses. Mən atları sevirəm. I ride. I ride Grad there. Mən orada Grad-ı sürürəm. Grad xatırladıram ki, yəni atın adıdır. This is the name of my favorite horse. Bu mənim sevimli atımın adıdır. Grad is always happy when we, are, we play together. Grad həmişə çox sevinir, Xoş, biz birlikdə oynayanda. Sonra gəlir burada Leylanın fikirləri. Deməli, Hello, I am Leyla. Salam mən Leyla. -yayam. I often spend my free time in the city center with friends. Mən tezis görürsüz often I və spend arasında işlədildi. Deməli, mən tezis keçirdirəm vaxtımı şəhərin mərkəzində dostlarımla. I usually. Baxın uşaqlar, I usually. I və dual arasında işlədildi. I usual I usually nə deməkdir? Adətən. Demə some times bəzən. Often, test is always həmişə. Never is heç vaxt deməkdir. I usually do shopping, but my friends don't like it. Mən deməli adətən bazarlıq edirəm, amma mənim dostlarım isə ona etməyə xoşlanmırlar. Sometimes, baxın, sometimes bəzən zaman zərfi cümlənin əvvəlində gəldi. Hətta belə də işlədə bilər. We sometimes go to, deyə bilərik. Sometimes we go to cinema, bəzən biz kinoteatra gedirik. We love it, biz sevirik onu. It's fun to watch films with friends. Dostlarla baxmaq çox əyləncəlidir. Yəni burada biz sizinlə mətn oxuduq və biz yenidən qayıdırıq əvvəlki tapşırığa, çünki bu tapşırıq ə, yəni bu mətni iləqətlidir. Çünki bizə soruşulur ki, hansı şəxs burada hansı işləri görülmüşdür. Ona görə biz baxaraq bunları təyin edəcəyik. Yenidən əvvəlki tapşırığımıza qayıdırıq. Deməli, bəli, biz burada ikinci tapşırığa yenidən qayıdırıq, çünki burada mətn səhifə 11-də olan mətni iləqətlidir. Bir yerdə xodud sinlər, example verib likes books. Deməli, hmm. Deməli bəli, usually buy. Birinci suala baxırıq. Usually buys new things. Adətən yeni bir şeylər alır. Baxırıq burda ki, əsasən mən burada gördüm yeni bir şeylər almaq, çünki Leyla deyir ki, I usually do shopping. Mən adətən bazarlıq edirəm. Yəni burada yeni bir şeylər almaq xoşlayan ancaq Leylanın fikrində mən gördüm. İkinci suala baxırıq. Does different sports at school? Müxtəlif idmanlar edir məktəbdə. Deməli burada ikinci sualda Does different sports at school? Məktəbə müxtəlif idmanlar edir. Əlbəttə ki, biz burada Şəmsin fikrində görürük ki, çünki Şəms deyir ki, I am in my school swimming and basketball tennis. Deməli basketball komandasındadır. Məktəbin üzgüçülüyü, ona görə də bu burada məktəbdə etdiyi müxtəlif idman növləri ancaq şəmsə məxsusdur. 3-cüyə baxırıq. Often ghosts out of the city. Şəhərdən kənara gedir. Yəni ə, şəhərdə qalmır. Şəhərdən kənara yalnız burada baxırıq ki, countryside ə, haqqında fikir var burada. Muradın fikridir ki, ə, evləri var orada və onlar tez-tez tətilə ora gedirlər. Ə, sonra 4-cü suala baxırıq. Görünür, sualda sometimes ə, deməli ə, watches films with friends. Dostları ilə filmlərə baxırlar. Əlbəttə ki, filmlərə baxırsa dostları. Burada da yenə Leylanın fikridir. Çünki Leyla deyir ki, sometimes we go to cinema, we love it. It's fun to watch films with friends. Əlbəttə ki, bu Leylanın fikridir. 5-ci sualda isə tapsdırıq goes to the park with his friends. Dostları ilə parka gedir. Bəli, dostları ilə parka gedir. Burada Yahya'nın fikridir. Çünki Tek I often go to the park with my friends and we ride bicycles in a group. Biz tez-tez dostlarımızla gedirik parka və orada qrupla vespa sürürük. Deməli, bu oldu sizin üçün. ikinci tapşırığınızın cavabları. Mətnə əsasən yerinə yetirdik. Burda davam eləyirik, deməli, üçüncü tapşırığı və burada qeyd eləyək. Deməli, hə. Üçüncü tapşırıqda pay adverbs of frequency always usually sometimes often and never e, burada elbet ki burada deyir zaman zərflərinə diqqət yetiririk always həmişə always həmişə usually adətən sometimes bəzən often tez-tez və never isə heç vaxt e, choose a or b to complete the rules qaydaları tamamlamaq üçün a yəni də b variantı seçirik we use adverbs of frequency birinci sualda verilir ki after or before to be yəni burada deyir ki ee yəni həmin bu zaman zərfləri to bidən əvvəl şədilir yoxsa sonra danış, iş, sonra şədilir? Əlbəttə ki, baxın nümunə verirəm ki, yuxarıda mətnə verir ki, Aisha I am sometimes. ee mən bəzən Ə, I am sometimes tired. Görürük burada sometimes əmzardan sonra gəldi. Deməli to bidən sonra şədilirdinə görə cavab olacaq A variantı burda olacaq after. İkincidə after before the main verbs, can, go, spend, watch, celebrate və s. yəni əsas fellərdən əvvəl gəlir yoxsa sonra gəlir? Əlbəttə burada baxırıq ki, məsəl üçün I always watch. Görürsünüz, watch əsas feldir. Watch-dan əvvəl işlədildi. Deməli, əsas fellərdən əvvəl gəlir o zaman zəfirləri. Deməli olacaq before the main verbs. Before the main verbs. Sonra 3-cü suala baxırıq. We can use ee often və sometimes at the beginning olsa sentences, cümlənin əvvəlində oxunuş edə bilər, yoxsa sometimes? Bağıqda mən izah elədim. Sometimes bəzən deməkdir. Həm cümlənin əvvəlində gələ bilər, həm də cümlənin e, deməli ortasında, yəni mübtəda və xəbər arasında əsas feldən e, əvvəl işlədilə bilər. E, və burada cavab olacaq B variantı sometimes. Cümlənin beginning, yəni cümlənin əvvəlində işlədilə bilər. Sonra burada grammatika qaydası var, grammar tips don't use sometimes with not deyək ki sometimes heç vaxt not ilə istifadəməyin sometimes we don't go to cinema görsün nümunədə verildiyi kimi sometimes-dan sonra orada not don't istifadə edilə bilməz don't use never in negative sentence nicar cümlələrdə never istifadə etmə never əziz uşaqlar heç vaxt deməkdir və deməli Yəni öz, ə, zaman zərfi olaraq heç vaxt deməyir və heç vaxt inkar cümlədə istifadə bilməz. Ümumiyyətlə bir cür ingilis dilində bir cümlədə iki inkar şəkildə bilməz. I don't never go shopping deyə bilmərik. Cavab verməli I never go shopping və ya təkcə I don't go shopping. Yəni never olan yerdə ikinci inkar istədilə bilməz. Burada biz 4-cü tapşırığa baxırıq. Deməli e, gedəliyik. aha. Deməli 4-cü tapşırığa baxırıq. E, Rewrite the sentences. Cümlələri yenidən yazın. Use the adverbs of frequency in the brackets. Nötərizə içərisində olan zaman zərflərindən istifadə edin. Əlbəttə ki, burada always, often, sometimes, never, always bulara biz düzgün e, deməli formada cümlələrdə e, yerinə qoyub yazmalıyıq. 1-ci cümləyə baxırıq. Yahya studies at NAİS. Deməli, Yahya sat's at night. E, burada Yahya, e, deməli, Yahya sat's arasında o şey işarələcək of. Yəni burada mötərzə of verir və of hara yerləşməlidir? Yahya və sat's arasında yerləşməlidir. Yahya of sat's at night. İkinci cümləyə baxırıq. E, Leyla it's in the school with her friends. Yenə yəni, burada of-un harda şey işarələcək? Leyla və it's arasında olacaq. Leyla of it's. 3. The teacher brings cookies for the students. Burada sometimes işlədilməsi xatırladım ki, sometimes həm cümlə növündə, həm də mübtəda və xəbər arasında gələ bilər. Ya sometimes the teacher brings verməliyəm, ya verməliyəm the teacher sometimes brings əsas feldən əvvəl. 4-cü cümləyə baxırıq. Jane and her sister are ready for the lessons. Ə e, never işlədilməlidir və burada olacaq Jane and her sister are never ready, çünki biz dedik ki, əmzardan sonra gəlir bular. Əbəşin suala baxırıq. Good students do their homework always hər tərəfdə edilməlidir. Yəni good students always do their homework. Əsas feldən əvvəl gəlməlidir. Sonra Murad stays after school. Murad dərsdən sonra yorulur. Never burada hər tərəfdə edilməlidir, çünki verilib ki, sən never yerləşdirilməlidir. Murad is never tired, çünki əmzardan sonra istifadə edilməlidir zaman zəfərləri. Ged inşallah baxırıq. John is hungry. John açdır. Yenə always sərtdəşədilməz, çünki burada cümlədə is var. Olacaq John is always hungry. Sonra gəlib 5-ci tapşırığımız. 5-ci tapşırığı biz əvvəlcə yerinə yetirmək üçün gəl ing ölçə dinləməyə qulaq alsaq, çünki burada verir ki, sözləri düzgün sıraya düzürsüz, cümlədir ə, və sizdə söz sırası pozulubdur. Biz əvvəlcə qulaq asırıq, sonra cümlələri qulaq asandan sonra eşitdiyimiz kimi cümlələri sıraya düzürük. 1. They usually play football on Sundays. 2. Does he often come here? 3. They are often late for school. 4. I never watch cartoons in cinema. 5. Are you always tired after the classes? Ə, bəli, biz 5-ci dinləməyə qulaq asdıq. Burada 5-ci tapşırığın 3-cü dinləməsinə qulaq asdıq. Put the words in the right order. Sözləri düzgün sıraya düzüldüyünü eşitdik və biz yenidən qulağa asandan sonra yenidən bir də cavablarımızı yoxlayaq. Demə birinci cavabda oldu. Cümlə olaraq deməli they usually play football on Sundays. İkinci does he often come here? Sual cümləsində does gəlir cümlənin əvvəlində. Üçüncü cümləyə baxırıq. They are late for. They are often late for school. Mütəmadi cümlələr quranda uşaqlar, cümlənin ə, deməli sualda və ya da təsdiqdə olmağına fikir verirsiniz. Sualda olarkən köməkçi felərimiz mütləq cümlənin əvvəlində gəlir. Ə, sonra deməli 4-cü suala baxırıq. 4-cü tapşırıqda yenə 4-cü də cümldədə verilib ki, I ə, never watch cartoons in the cinema. I never watch cartoons in the cinema. 5-ci də Are you always tired after the classes? Are you always at after the class? Çünki sual cümləsidir və cümlənin başlanğıcında are köməkçi feili to be-nin forması cümlənin əvvəlində işlədilmişdir. Sonra gəli görək 6-cı tapşırığa baxırıq. Write about what do you do after school and use always, usually, often, sometimes, at never. Yəni burada deyir ki, məktəbdən sonra siz nə edirsiniz? O haqqda yazın və bu əsasən bu zaman zərflərinə, yəni always, usually-dan istifadə edərək cümlələr qurursunuz sonra 7-ci səhifədə isə sizdən soruşulur yer ask and answer questions. Soruşun və cavablar verin. Burada məsələn veririk ki, what do you do after school? E, yəni qız-oğlana soruşur ki, sən məktəbdən sonra nə edirsən? Olan cavab verir ki, I usually play football in the park. Mən parkda futbol oynayaram adətən. Çünki burada baxın, istifadə olunub zaman zərfini, yəni usually-dən istifadə olunubdur. I read books. Məktəblər oxuyuram. What about you? Bəs sən? Məsəl üçün siz, siz başqa bir cümlə verə bilərsiniz. I always do my homework. Mən ev tapşırığımı həmişə edirəm. I usually go to the park. Mən parka gedirəm. I uh, usually uh, do my uh, exercises. Mən tapşırıqlarımı yerinə yetirirəm. Uh, I sometimes uh, watch TV. Mən bəzən televizora baxıram və ya sometimes I watch TV. Uh, I often help my mother. Mən anama kömək edirəm və s. bu bu cümlələrdən istifadə edə bilərsən yalnız zaman zəflərindən istifadə edərək. Sonra gəlib mistake detector, yəni yanlış ə, olan bir, burada bu hər bir cümlədə yanlışlıqlar var. Yəni burada hər də hər dəfə də yanlışlıqları görsək ki, nə hansı yanlışlıqlar var. Find grammar mistakesn bilirik ki, qrammatika səhflərini tapın. Demə bu cümədə qrammatika səhfləri var. Birinci cümləyə baxırıq. Deməli he, he never is late for school. Baxırıq burada is never-dan sonra gəlib. Deməli burada never-in is-in yeri dəyişilməlidir. Yəni is əvvələ gəlməlidir. He is never late for school olmalıdır. 2-ci də. E, deməli 2-ciyə baxırıq. We go often to the cinema after school. Burada yenə yəni, often-ın yeri dəyişilməlidir. Yəni we often go to the cinema after school olmalıdır. 3-də they always 3-ə baxırıq. They always are ready for the lessons. Yenə yəni, burada are-ın always-in yeri dəyişilməlidir. Çünki are e, yəni to-nun forması olaraq mütləq birinci gəlir, sonra zaman zərfi gəlir. E, are always ready olmalıdır. Gördünüz tapşırığa baxırıq. I always my homework, yəni always and onun yeri dəyişilməlidir. I always də olmalıdır. 5-də o is sometimes uh, don't go to the park. Yaxı xatırladım ki, sometimes biz işdədə nə dedim ki sizə? Uşaqlar sometimes inkarla işlədilməsi heç vaxt. Ona görə sometimes-dan sonra don't gəlməyəcək. We sometimes go to the park olmalıdır. 6-da he plays never football. O heç vaxt futbol oynamır. Burada never-in plays-in yeri səhv qoyulubdur. Yəni never əvvəldə gəlməlidir. Play sor, yəni əsas fel dən sonra gəlməlidir, əvvəl gəlməlidir. Yəni never əsas fiildən əvvəl gəlməlidir. He never plays football olmalıdır. Uşaqlar, bu qədər. Düşünürəm ki, dərsimiz sizə aydın oldu və mən bu dərslərin davamını 5-ci sevi İngilis dərsinin kitabından, yəni davamını siz səhifəmi izlədikcə görəcəksiz ki, hər dəfə mən sizinlə paylaşacağam. Siz isə bəyəndinizsə kanalıma abunə olmağı unutmayın və dərslərimi izləməyi unutmayın. Sağ olun, gələn görüşlərdə, görüşlərədək.